İyun ayında 190 manatlıq bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmur. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi müdiri Fazil Talıbov deyib. O bildirib ki, karantin rejiminin yumşaldılması, əmək bazarının canlanması insanlara yenidən öz iş yerlərinə dönməyə imkan verir. May ayında 3000-dən çox vətəndaş əmək müqaviləsi bağlayıb. Əmək müqaviləsi bağlayarkən həmin şəxslərin işsiz statusu ləğv edilir və 190 manat ona düşmür. Vətəndaş 190 manat almaqdansa daha çox işləmək marağındadır. Fazil Talıbov 190 manatla bağlı bəzi imtinalara da aydınlıq gətirib. Onun sözlərinə görə bəzi hallarda vətəndaşlar özləri haqqında olan məlumatlarda xəbərsiz olublar. Məsələn, elə şəxslər olub ki, boşanıb amma şəxsiyyət vəsiqəsini dəyişməyib. Aktiv böyünü olub amma onu bağlatmayıb. Maşını olub satıb adından çıxartmayıb. Bu şəxslərin məlumatları sonradan düzəlsə də onlara yenidən 190 manat verilməyəcək. Çünki bir dəfəlik ödənişin olduğu 600 min şəxsə artıq bütün ödənişlər edilib.